Siqaret çəkib spirtli içki qəbul edirsinizsə, beyninizin 60-70% fəaliyyətini itirib. Bu sözləri Professor Oytuner başlayıb. Professor idraki məhv edən 4 əsas amili açıqlayıb. İlk öncə tütündən istifadə etmək. Bu zaman tərkibində olan zəhərli karbon monoksid maddəsi beynin bəzi hissələrini ötürülən oksigenin qarşısını alır. Ona görə də onun 60% deşiklərdən ibarətdir. O, həmçinin alkoqollu içkilərin istehlakının beyin fəaliyyətinə mənfi təsir göstərdiyi deyib. Oytuner başın sözlərinə görə spirtli içkilərin azı da, çoxu da beyin sağlamlığı üçün eyni dərəcədə təhlükəlidir. Mütəxəssis son zamanlar böyüklər və uşaqlar arasında ən çox yayılan yuxusuzluq probleminin də beyinə məhv edici təsirindən danışıb. O gün ərzində 8-9 saat yatmağın norm olduğunu xatırladıb. Professor hamı tərəfindən bilinən bu amillərin yanında isə çox fərqli və təəccüb doğuran daha bir faktor açıqlayıb. Ərbaş deyib ki, həddindən artıq ambisiyalı, yəni çox işləyib, həyatını işə həsr edən insanların da beyin fəaliyyətinin ən az pis vərdişlərdə olduğu qədər ləngiyir. Çünki daimi stres beyin funksiyalarını kifayət qədər ciddi və bərpa olunmaz həddə zədələyir.